Gələnlə əvvəlindən övladlığa götürülən hər uşaq üçün müavinət təyin olunacaq. Prezident İlham Əliyevin təsdiqlədiyi yeni qanunlar valideyn himayəsindən məhrum olmuş uşaqların övladlığa götürülməsinin stimullaşdırılmasına. Bu kateqoriyadan olan uşaqlara qayğının daha da artırılmasına xidmət edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talbovun sözlərinə görə, sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə gələnlə əvvəlindən yeni aylıq müavinət nəzərdə tutulacaq. Prezident İlham Əliyevin təsdiqlədiyi yeni qanunlar validən himayəsindən məhrum olmuş uşaqların övladlığa götürülməsinin stimullaşdırılmasına, bu kateqoriyadan olan uşaqlara qayğının daha da artırılmasına xidmət edir. Sosial müavinətlər haqqında qanunda dəyişiklik edilməsi barədə qanunla əsasən gələn ilin əvvəlindən yeni aylıq müavinət növü təsis olunacaq. Müavinət e, validənəni itirmiş və ya valideyn himayəsindən məhrum olmuş 3-18 yaş arası uşaqları övladlığa götürən şəxslərə hər uşaq üçün təyin ediləcək. Dövlət başçısının 24 noyabr 2020-ci il tarixli fərmanında bu müavinətin məbləği övladlığa götürülən hər uşaq üçün aylıq 160 manat, övladlığa götürülən sağlamlıq imkanları məhdud hər uşaq üçün aylıq 480 manat məbləğində müəyyən olunub validenəni itirmiş və validen himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında və təhsil haqqında qanunlarda dəyişikliklər edilməsi barədə qanunlar isə bu qanunlar qüvvəyə minndiği vaxtdan övladlığa götürülmüş uşaqların ödənişli əsaslarla təhsil aldıqları müddətdə onların təhsil haqqlarının dövlət büdcəsi vəsaiti hesabına ödənilməsini nəzərdə tutur. Vergi məcəlləsində edilmiş dəyişikliyə əsasən isə bu dəyişiklik qüvvəyə minndiği vaxtdan sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürən valideynlərin Hər hansı muzdlu işdən vergi tutmalı olan aylıq gəliri 200 manat məbləğində azaldılır. Qeyd edək ki, Prezident İlham Əliyevin 2018-ci ilin 10 dekabr tarixli 393 nömrəli fərmanı əsasən ölkəmizdə övladlığa götürmə sahəsinin müasir idarəetmə mexanizmi yaradılaraq hazırda tətbiq olunur. Fərmanda uşaqların övladlığa götürülməsini stimullaşdıran tədbirlərin və dəstəkləyici mexanizmlərin hazırlanması da nəzərdə tutulub.